Laçın rayonunun Zabux kəndinə növbəti mərhələdə köçürüləcək ailələr arasında püşkatma keçirilib. Püşkatmada 174 ailə, 661 nəfər iştirak edib. Ailə tərkibinə uyğun olaraq, onlardan 31-i 2 otaqlı, 102-si 3 otaqlı, 20-si 4 otaqlı və 21-i 5 otaqlı mənzillə təmin olunub. Həmin ailələr indiyə də Bakı və Sumqayıt şəhərlərində, Abşeron rayonu ərazisində müvəqqəti məskunlaşma yerlərində yaşayıblar. Püşkatmada iştirak etmiş ailələr noyabrın 16-sından itibarən Zabux kəndinə yola salınacaqlar. Bu ilin sonuna qədər ümumilikdə 1400 ailənin 7000-ə yaxın artıq keçmiş məcburi köçkün soydaşlarımız öz doğma torpaqlarında məskunlaşdırılması nəzərdə tutulur. Bu da o deməkdir ki, böyük qayıdış dövlət proqramı uğurla icra olunmaqdadır və biz əminik ki, Müzəffər Ali Başkomandanın rəhbərliyi altında böyük qayıdışa dair birinci dövlət proqramı uğurla icra olunacaq. Zabuğa getməyə mən çox sevinirəm. Ölkəmizə, dövlətimizə minnətdarlıq edirəm. Ali Başkomandana minnətdaram. Vaxt var idi ki, mən bu Zabuq söhbəti olanda deyirdim, kaş bir atın üstünə minib gedirdim, bütün o kətləri, kəsəkləri, rayonu gəzib, Zabuğa çatanda həyatımı da sonunu eləyəydim. Amma bir şükür Allaha ev verilir, Zabuğa gülə-gülə gedirik. Bizim şəhidlərə Allah rəhmət eləsin, qazilərimizə can sağlığı, soldatlarımıza da qol qüvvəsi. Bizim prezidentin arz edirəm ki, o dəmir yumruğu heç vaxtı düşməsin hatta. Həmişə yuxarıda uzalsın. Qeyd edək ki, Zabux kəndinin layihələndirilməsi və tikintisi üzrə sifarişçi Azərbaycan Respublikasının Məcburi Köçkünlərin Sosial İnkişaf Fondudur.